إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما، رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. كتاب التوحيد، ما التوحيد؟ التوحيد neydi? Tekleştirmek. Dua ettiği manası tekleştirmek. Şeriyette İslami manası ise Allah'a has olan, Allah'a ait olan rubiyet, ruhiyet, ad ve sıfatlerde Allah'ı tekleştirmesi insanın. Rubiyet tövbidi neydi? Allah'ı fiillerde tekleştirir. Allah'ı öz fiillerinde insan tekleştirir. Yani çünkü buna ilim, ilmi tövbid dediler. İnsan ilmiyle bilmesini, itikadıyla Allah'ı tekleştirir. İtikad edilir ki, yani Allah da öz fiillerinde tektir. Yaratmak, öldürmek, ruzi vermek, diriltmek. Ruhiyet tövbid ise insan öz emellerinde, öz fiillerinde Allah'ı tekleştirir. Tevekkül yalnız Allah'a eləyir. Qorxur yalnız Allah'tan. Ruzini yalnız Allah'tan umur, Allah'tan istəyir. Uşaq olsun və yaxud da şəfa, hər bir şey Allah'a. Ad və sifətlər bəs? Allah'ın adı və sifətlər. Özünə məxsus şəfətlər. Bir tərif demişdik. Tərif. 4 şey olmadan. 4 şey olmadan onun tərif aydın. Allah Teala özünü Kur'an'da icadlandırırsa, Peygamber nasıl icadlandırırsa, o cür adlandırmak, vesf etmek, dört şey olmadan. Dört şey neydi? Benzetme, okşatma, eynidir. Yani birinci baştan başta, inkar eləmədən, yozmadan, nicəlik bilmədən, nicənətə, bir de okşatmadan. Və burada da qayda kimi alimlər deyirlər ki, el-qavlu fi-sifət kəl-qavlu fi-zət. Yəni, sifətlərdə, az və sifətlərdəki söz, kəlam, Allahla özü haqqında, zatı haqqında necəsi elədir. Allahın özü haqqında necədirsə, ad və sifətlər haqqında elədir. Allahın özünə biz inanırıq, Allahın varlığına ad və sifətlərə inanırıq. Və Allah Teala'nın özünə inanırıq, inkar eləmədən, inkar eləmirik, ad və sifətləri inkar eləmirik. Və həmçinin yozmuruq Allahı, ad və sifətlər elədir. Və Allah Teala'nın heç nəyə bənzətmirik, oxşatmırıq, ad və sifətlər elədir. Və həmçinin Allah Teala'ya necəlik də vermirik, necə nəcür və ad və sifətlər də elədir. Və tövhidin də bu qisimlərinə dəlil, üçünə də bir ayədən dəlil. Ümumiyyətlə, ayələrin hamısında demək olar ki, tövhidə dəlil var. Amma üçünə də birlikdə Məryəm surəsi 65-ci ayə. Necə idi ayədə? Rabbus səməvati. Aha, Rabbus səməvati və ardı və mə beynəhümə göylərin və yerin Rəbbi, Allah arasında olanların Rəbbi fə'budhu yalnız ona ibadət elə. Vəssəbirlə ibadətihi və ona ibadətdə səbirli ol, dözümlü ol. Sonra Həl tə'ləm ləhu səmiyyə. Deməli, üç qismi də var. Ona, yəni, oxşar, tay, bərabər, bənzər, heç bilirsənmi? Adda eyni olan heç bilirsənmi? Və həmçinin Allah Teala buyurur ki, Leysə kəmitlihi şeyun. Onun mislində heç bir şey yoxdur, heç bir şey. Şeyun ərəb dilində, yəni, qeyri-müəyyənlikdə gəlib. Əgər isim qeyri-müəyyənlikdədirsə, və inkar bildirirsə, ümumi hər bir şey ona daxildir. Neysə kəmit deyir şey, onun mislində heç bir şey yoxdur, heç bir şey. Allah da inkar edir, yəni Allahın mislində hər hansı bir şeyin olmasını inkar edir və sonra ispat edir ad və sifətləri. Və huvə səmi'ul basir. Allah da hər bir şeyi görən və eşidən, eşidən və görəndir. Biz gəldik, deməli, 30-cu fəsil. 30-cu fəsil, bəbun məcəə fil istisqai bil ənvar. Ulduzlardan yağış istəmək və yaxud da yağışı ulduzlara bağlamaq
haqqında fəsil. Bundan əvvəlki isə ulduz elmi, münəccimlik haqqındaydı. Bu isə yağışı ulduzlara bağlamaq, ulduzlarla əlaqələndirmək. Və burada Vaqiyə surəsi 82-ci ayəni müəllif qeyd edir. Və təcəlunə rizqakum ənnakum tükəzzibun. Və siz Allahın ruzisini, Allahın verdiyi ruzini şükürlə qarşılamaq əvəzinə, şükür etmək əvəzinə onu yalan sayırsınız, təksib edirsiniz. İstisqa gəlir, istisqa yağış istəmək, su tələb etməkdir. İstəğfəra, o da əlif, sin, təddə, ist, əvvəlində ist qoşsan. Bu da ist qoşulur, istəsqa. Su qıya sudur. Su vermək, su içizdirmək. İstəsqa isə su istəmək, su tələb etmək. Məsələn, istəanə, iyyəkə nə'budu və iyyəkə nəstə'in. İstəanə yardım tələb etməkdə. İstəğfara bağışlama tələb etmək, istəmək. İstəsqa, su istəmək, su tələb etmək. İstəadə, məsələn, əstə'idu. Sığınma tələb etmək. İstəadə, Allahdan istədi tələb etdi ki, Allah da onu himayə etsin. Ona sığınacaq versin. İstəhdə, bəs, hədistə gəlir, fəstəhduni əhdikum. Hidayət istəmək, hidayət tələb etmək. Hədistə qüdsə hədistə deyir ki, Allah da Kullukum dallun illa men hedeytuhu. Hamınız zelalettesiniz, yalnız benim hidayet ettiklerimden başka festehduni ehdikum. Menden hidayet etmemi isteyin, ben de sizi hidayet edeyim. Ben ist gelirse çok vaxt talep bildirir. Başka da mena var ama esasen Ərəblərdə görsen bu talep istek bildirir ama bazen de başka mena da verir. İstek bera İst gəlir, amma təkəbbürlük etdi. Burada tələb mənası deyil. Sadəcə təkəbbürlükdə həddi aşdı. Həddi aşdı, mənası da verir. Və ulduzlardan, ayıbsan, ulduzlardan yağış istəmək, yağışı ulduzlara nisbət eləmək növləri var, qisimləri var. Əsas da iki qisimdir. Birincisi, böyük şirkdir. Yağışa nisbət eləmək. Misal üçün, insan yağışa dua, ulduza dua edir. Ulduzdan yağış istəyir. Hansısa planetdən. Ey filan ulduz, bizə yağış ver. Və buna oxşar şeylə. Bu da böyük şirkdir. Nə üçün? Çünki ibadəti Allahdan qeyrisinə yönəltdi. Dua ibadətdir. Əd-duau huvəl ibadə. Peyğəmbər s.ə.v. buyurur ki, dua özü ibadətdir. Və bu insan da duanı Allahdan qeyrisinə elədi. Və bu da böyük şirkdir. Və ikinci qisim isə yağışın hasil olmasını hansısa ulduza nisbət edir. Ki, ulduzdur fail, ulduz özü onu edir. Lakin dua eləmir, istəmir. Birincisində istəyir. Dua ilə istəyir. İbadəti yönəldir ulduza. İkincisində dua eləmir, amma etiqad edir. Etiqad edir. Bu da rubiyyətdə şirkdir. Bu özü də insanı dindən çıxaranmır. Və bir də var kiçik şirk olan, hansı ki kiçik şirk də nədir? Yəni, səbəb olaraq ulduza bağlayır. Etiqad edir ki, yaradan Allahdır. Yağışı yağdıran Allahdır. Lakin səbəb kimi deyir ki, filan ulduz çıxsa yağış yağacaq. Onda nə olur? Kiçik şirk olur. Nə üçün? Çünki Allah Taala'nın səbəb eləmədiyi bir şeyi insan səbəb eləyirsə, kiçik şirkdir. Yəni, dində səbəb olmayan bir şeyi səbəb götürmək kiçik şirkdir. Misal üçün, göz muncuğu kimi. Səbəb kimi götürür, deyir ki, qoruyan Allahdır gözdən, amma bu səbəbdir. Onda kiçik şirk olur. Etiqad eləsək, bu özüdür, amma böyük şirkdir. Və bu ayədə deyir ki, وَتَجْعَلُونَ رِزْغَكُمْ Siz ruzini edirsiniz. تَجْعَلُونَ رِزْغَكُمْ Yəni, siz ruzinizi, Allah Taala sizə verdiyi ruzini, hansı ki bu Allahdandır, bunu inkar edirsiniz. Onu başqasına nisbət edirsiniz. Ruzini verən Allahdır, amma başqasından gözləyirsiniz. Yəni, Allah Taala bunları sanki qınayır.
anlayır ki onlar Allah Teala'nın verdiği ruzine şükretmek evzine tekebbürlük edirler. Allah'a şükretmirler, eksine tekzip edirler. Çünkü Allah Teala'nın verdiği ruzine şükür odur ki insan tasdik edir birinci, yani yine itiraf edir ki veren Allah'tır ve onu kabul edir, diliyle söylüyor ve hemşin itaatle o nimeti verene harcayır o ruzini. O nimeti verene harcayır. Ve tekzip de İbn Seymi Rahman buyuruyor ki iki növdür. İnsan diliyle tekzip edilmesi, diliyle demesi bir kimse bu yalandır. Bu yağış falan ulduzdur yağdıran. Ve buna oxşar sözler. Ve ikincisi ise halıyla tekzip edilmesi. Ki ulduzları təzim edir, ucaldır, ehtiqat edir ki səbəb odur. Ve ona göre de Ömer ibn Abdülaziz xəlifələrdən ve bir gün xutbə verir ve deyir ki eyyuhannas, ey insanlar, in kuntum musaddiqina fe entum humqa. Eğer siz təsdiq edirsinizsə onda siz axmaqsınız. Ve in kuntum mukezzibina fe entum helka. Yox, eğer siz təkzib edirsinizsə onda helak olmuşsunuz. Eğer təsdiq edirsinizsə. Yani mənası nədir? Eğer təsdiq edirsə, təsdiq edir, amma əməl eləmir. Təsdiq edir ki, qiyamət var, Allahla görüş var. Əməl eləmirsə eğer, onda siz axmaqsınız. Təsdiq edirsən ki, ölüm var, ölümdən sonra həyat var, qiyamət olacaq, haqq-hesab olacaq, əməl yoxdur eğer. Amma yox, inkar edirsinizsə, təkzib edirsinizsə, onda siz helak olubsunuz. Ona göre alimler deyir ki, her bir asi insan, günah eden insana da biz deyirik ki, sen iki iş ortasındasan. Ya təsdiq edirsən ki, bu asili, bu günahın üzerinde filan ceza var. Filan ceza var, cehennem əzabı var. Veyahut da sen təkzib edirsən, inkar edirsən. Eğer təsdiq edirsənsə, onda insanda axmaqlıqdır. Yani insan, ağıllı insan, təsdiq edən insan necə deyir, asi ola bilər? Yox, eğer təsdiq eləmirsənsə, onda deyir, bəla daha büyüktür. Ve sonra hadis burada müellif qeyd edir. Ve buyurur ki, Ebi Malik el-Eş'ari deyir ki, Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. Erba'un fi ümmeti min emril cahiliyye. Dört şey ümmetimde cahiliye işlerindendir. Onu terk edemeyecekler. Onu terk edemeyecekler. El-fakhru bil-ahsab. Ya insanın şerefi ad sanıyla fəxr eləməsi. Ağalığıyla, büyüklüğüyle. Vatta'anu fil-ansab. Nesebə, nesletən eləmək. Vəl-istisqa bil-nucum. Ulduzlardan yağış istəmək. Vəniyahatu. Və adam öləndə vahşivənlə dil deyib ağlamaq. Ve başka hadiste buyurur ki, وَقَالَ اَنَّيْحَةُ اِذَا لَمْ تَتُوبْ قَبْلَ مَوْتِيَا. Eğer niyah eyleyen, adam ölende o vahşivenle, dilinle ağlayan, ölmemişten evvel tövbe eylemese, تُقَامُ يَوْمَ الْقِيَامَةِ وَعَلِيهَا سِرْبَالُ مِنْ قَطِرَانٍ. Kıyamet günü kalkacak ve onun üzerinde getrandan paltar, وَدِرْعُمْ مِنْ جَرَبٍ. Ve götürden de zireh, yani paltar olacaktır. Hadisi Müslüm rivayet etmiştir. Ve ümmetimden, Peygamber sallallahu aleyhi ve sellem dedi ki, dört şey ümmetimde cahilliye emellerindendir. Dört şey. Dört şey diyende hasr bildirmir. Sadece insanın, alimler deyir ki, hifsine yakın olsun, yaxşı yadda saxlasın, yaxşı anlasın, başa düşsün diye bu cür rəqəmlər istifadə olur. Dört şey. Ümmetim diyende burada icabet ümmet. Çünkü ümmet iki yere bölünür. İcabət ümməti və dəvət ümməti. İcabət ümməti müsəlmanlardır. Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətini qəbul edənlər. Dəvət ümməti isə yəni başqa kitab əhli kafirlərdir. Cahiliyyə. Yəni cahiliyyə də hansı dönəmdir? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən əvvəlki
dövre cahiliye dövrü deyilir. Çünkü onlar ondan evvel cehalet ve zelalet içindeydiler. Büyük zelalet içerisindeydiler. Hatta İbn-i Hüseyin Rahman buyuruyor ki, Ərəblər Allah Teala'nın yarattıkları içerisinde insanların en cahilleriydi. Ona göre ummi adlanırdılar. Ummi, yani hiçbir yazı okuyan bilmeyen, ummi ana sözünden de um. Yani anasından doğulduğu kimi. Hiç ne bilmiş. Sanki indi doğulmuştur. Ve sonra Allah Teala Peygamber sallallahu aleyhi ve sellem'i gönderir. Onlara bir rahmet olarak. Ki Allah Resulü sallallahu aleyhi ve sellem onlara Allah'ın ayetlerini okuyordu. Onları temizleyir, yani ahlakını, ibadetini ve hemşire onlara kitabı öğretir ve hikmeti öğretir. Hikmet diyende de sünneni öğretir. Ve burada buyurur ki لَا يَتْرُكُونَهُنَّ Onlar o emelleri terk etmeyecekler. Yani ümumen bu dört şeyin dördü de olacak, terk olmayacak. Olabilir hansısa bir cemaatta dördü de cem olacak veya da filan keslerde filan hislet var, başkalarında filan hislet var ve ümumen bu ümmette bu dört şey olacak. Yani hamısında aynı vakte, hamısı olmasa da ama dördü de olacaktır. Çünkü başka hadiste Peygamber sallallahu aleyhi ve sellem buyuruyor, لَتَرْكَبُونَ سَنَنَا مَنْ كَنَا قَبْلَكُمْ Sizden öncekilerin yollarına siz tabi olacaksınız. Ve burada Peygamber sallallahu aleyhi ve sellem'in demesi, yani onu ikrar elemir, sadece haber verir. Haber verir ki falan şey olacak diye. Yani ikrar elemir, tesdiklemir Peygamber sallallahu aleyhi ve sellem bir yakışı kimi. Sadece haber verir ki böyle bir şey olacaktır. Nece ki haber vermişti ki kadın çıkacak Sana'a şehrinden Hadramaut'a Allah'tan başka hiç kimseden korkmayacak. Aslında kadının tek çıkması şeriyette kadağandı sefere. Sadece Peygamber sallallahu aleyhi ve sellem burada haber verir ki böyle bir şeyler olacaktır. Ve sonra buyuruyor ki El-Fahru bil-Ahsab insanın yani o ad sanıyla, şerefiyle, ağalığıyla fahr edemesi. Sana deyir ki, mən filan nesildənim, fəxirlən deyir. Veya da filan, mənim əcdadlarım filan kəslərdir. Hansı ki, məşhurdurlar, şücaətlidirlər. Və bu ilə fəxir eləyir. Və bu da cahilliyyə işlərindəndir. Çünki həqiqi fəxir insanın Allah təqvası ilə olmalıdır. Allahdan o təqva ilə. Əgər təqva da varsa, insan heç vaxt bu cür fəxirlənməz. Başqasından özünü üstün hesab eləməz. Həqiqi müttəqi her defa tekvanı artırdıkça, Allah'ın nimetleri ona arttıkça o insanın tevazukarlığı artır. Hem insanlara karşı ve hem Çin'de Allah'a karşı insan tevazukar olur. Demek ki Peygamber sallallahu aleyhi ve sellem bunu deyirse, cahiliye işlerinden ise demek ki bunu etmek düzgün değil. Yani kimse diyemez ki Allah Resulü sallallahu aleyhi ve sellem haber verip, yani bu normal bakabilmez. Əksinə deyir ki, cahiliyyə işlərindəndir. Əgər cahiliyyə işlərindəndirsə olmaz. Deyir ki, Allah ilə Əhsab surəsində qadınlara deyir ki, وَلَا تَبَرَّجْنَ تَبَرُّجَ الْجَاهِلِيَّةِ الْعُولَى İlkin cahiliyyə dönəmində kimi açıq saçıq çıxmayın, deyinməyin. Və hər bir cahiliyyə dönəmində nisbət olunan şey məzəmmətlənir, qınanılır və qadağandır. Və sonra buyurur ki, اَتَّعَنُ فِي الْاَنْسَبِ Nəslə nəcabəti tən eləmək. Tən sözü eyb etməkdir. Eyb etməkdir. Yəni insana ağrı verir. Ağrı verən bir şeyə mənəvi ağrı verir. Buna deyirlər tən etmək. Necə ki, ta'anə tən etmək sözü ərəbində ta'anəddə. Ta'un nədir? Xəstəlikdir, ta'un. Eyni kökdəndir. Taun, yəni bədənə ağrı verir, cəsədə, cismə, tən eləmək, eylə eləmək isə insana mənəvi ağrı verir. Ona görə də eybləndirmək kimisə tən adlanır, tən eləmək, yəni insana ağrı verir. İnsanın nəslinə, filan kəslərdən olmasına, misal, deyir ki, sən filan kəsin oğlusan, filan kəsin nəvəssən, tən eləyir, eyb tutur onda. Və sonra ulduzlardan yağış ummaq ki, yağışı ulduzlara nisbət edir.
Ve bu da geçti ki eğer itikad edilirse ki yağış veren ulduzdur, ya dua edir ona, ya da ki itikad edilir onda büyük şirktir. Yok eğer sebep kimi deyirse ki falan ulduz sebebiyle yağar, onda küçük şirktir. Ve sonra da dördüncüsü niyaha, yani adam ölende dil deyip ağlamak. Bu da sesi kaldırmaqdır, ağlayır, dil deyir ve ölünün yaxşı əməllərini sayırsa əgər, buna deyilir ən-nədb, nədb edir. Və bu da cahiliyyə işlərindəndir. Və bu niyahə özü əslində insanın daha da hüznünü, əzabını artırır. Və ondan sonra Allahın qədərinə qarşı insan qəzəblənir. Razı düşmür. Ona görə niyə həliyəm? Dil deyib ağlayır. Və həmçində başqasının da kədərini biraz da qızışdırır. Bu dil deyib ağlayan insan nə, heç nə düzəlmir ortada. Əksinə Allahın qədərinə qarşı çıxır və başqasını da kədərləndirir. Və bu məsələdə də İbn-i Aqil, rahimahullah, bu da Həmbəl məsələnin alimlərinin olubdur. Onun haqqında deyirlər ki, o bir gün cənazəyə çıxır, oğlu Aqil ölür. Onun cənazəsinə çıxır. Və bu da onun ən böyük oğlu olur, elm tələbəsi olur. Nə vaxt ki, qəbirsanlığa gəlirlər, bir kişi qışqırır. Səslə Yusuf surəsindəki ayəni oxuyur. Yə eyyuhəl əzizu innə ləhu əbən şeyxan kəbirə. Fəxud əhədnə məkənəhu innə nərakə minəl muhsinin. Yəni, Yusufun qardaşları Yusufun yanına gələndə nə vaxt ki, Bünyamini götürür Yusuf, yəni o əşyaların içinə Məlikin, Padişahın yəni su qabını və yaxud da ölçü qabını qoyur və o cür götürür Bünyamini. Bunları tanımırlar, bilmirlər ki, Yusufdur. Və onda deyirlər ki, ey vəzir, onun qoca, yaşlı atası var, sən bizdən birimizi onun yerinə götür. İnnə nərakə minəl muhsinə, əgətən biz səni muhsinlərdən görürük. Elə bil ki, bu da qəbirsanlıqda basdıran vaxtı sanki dil deyir, sanki oxşadır ona, sanki Allaha müraciət edir kimi, ölüb, yəni bizdən birimizi götür onun yerinə. İbn-i Aqil də bunu eşidir. İbn-i Aqil deyir ki, rahimallah, İnnəl Qur'anə innəmə nəzələ li təskin əhsən. Qur'an nazil olub ki, hüzünləri, kədərləri sakitləşdirmək üçün. Yəni, hüzünləri boyatmaq üçün nazil olmayıb. Yəni, sən o gətirdiyi ayət amma yerində deyil, başqa şey üçün gətirir. Hansı ki, biraz da insanın kədərini, hüzününü oyadır. Və niyə hədiyəndə Peyğəmbər s.ə.v. burada qadın cinsinə deyir, yəni dil deyib ağlayan qadın. Amma əslində kişi də qadın da buna aiddir, lakin çox vaxt bu qadınlardan baş verir, qadınlar deyirlər. Və ona görə sonra buyurur ki, nəihə, yəni dil deyib ağlayan qadın əgər ölməmişdən və tövbə eləməsə, qiyamət günü qalxacaq qətrandan paltar və qoturdan zirih. Zirih də o da paltarın üstündən giyinən şeydir. Və bu bildirir ki, böyük günahlardandır. Böyük günahlardandır. Haradan bilirik ki, ölməmişdən əvvəl tövbə eləməsə. Tövbə də böyük günahlardır. Çünki kiçik günahları başqa yaxşı əməllər silir. Mən bu böyük günahdır ki, bunu başqa əməllər silmir, yalnız tövbə lazımdır. Qiyamət günü qalxacaqdır, yəni qəbrindən qalxacaq. Üstündə, üzərində Sirbəl onun qatıran, sirbəl də yəni uzun paltara deyir. Qətran da məlumdur və bəzi alimlər qətran haqqında təfsirdə bu hədisin şərhində deyirlər ki, bu əridilmiş misdir. Və üzərində qoturdan dir olacaq. Qotur da məlumdur, insanın dərisində olur və insana yuxudan yeri yata bilmir. Və bəzən də hətta heyvanı öldürür. Və bu insanın dərisi bütövlükdə qotur olacaq. Sanki zirih giyinib əyninə. Və İbn-i Hüseyin Əmələ buyurur ki, əgər qətranla qotur bir yerdə cəm olarsa, bəla daha da artır.
Çünkü qotur olanda nə də toxunsa təsir edir. Gör diqqətran olsa necə. Deyir, bunun hikməti nədir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür vəsf edib ki, qiyamət günü belə qalxacaq. Yəni, bu insan bu müsibəti səbirlə üstünü örtmədi. Səbirlə bu müsibətin üstünü örtmədiyi üçün bədənini, dərisini bu cür qətran və qotur bürüyəcəkdir. Yəni, onun cəzası da insanın cəzası etdiyi əmələ müvafiq olur. Və hədisdən də fayda olaraq deyir ki, Peyğəmbər s.ə.v-in peyğəmbərliyin ispatı vardır ki, xəbər vermişdir, qeybi məsələ idi və xəbər verdiyi kimi də baş verir həyatda. Və sonra bu dörd şeydən çəkindirmişdir və həmçin niyahəvü, dil deyib ağlamaq böyük günahlardandır. Çünki qiyamət günü əgər bir şeyə şiddətli hədə varsa, hər hansı bir günah haqqında hədə, vaid deyirlər də buna, şiddətli hədə varsa o böyük günah olduğunu bildirir. Və sonra növbəti hədisdə deyir ki, Buxari və Müslümündə keçən hədisdə Zeyd ibn Xalid radiyallahu anh deyir ki, Peyğəmbər s.ə.v bizə sübh namazını qıldırdı Hudeyviyyə deyilən yerdə Ələ itri səmə inkənət minəl-leyl gecə yağan yağışdan sonra bizə sübh namazını qıldırdı. Nə vaxt ki namazdan çevrildi, insanlara tərəf üst tutdu və dedi ki, Əl tədrunə mənə də qalə Rabbukum, bilirsiniz sizin Rəbbiniz nə dedi? Dedilər ki, Allah və Rasulü daha yaxşı bilir və dedi ki, Əsbəhə min ibədi müminun bi və kafirun, qullarımdan mənə mümin, yəni iman gətirən və kafir olan oldu. Fəəmmə mən qalə mutirnə bi fadlilləhi və rəhməti, amma kim desə ki, bizə Allahın lütfü, fəziləti və rəhməti ilə yağış yağdı, fəzəlikə müminun bi kafirun bi kəvkəbi, o mənə iman gətirən mümin və ulduzu inkar edəndir. وَأَمَّا مَنْ قَالَ مُطِرْنَا بِنَوِي كَذَا وَكَذَا Ama kim desə ki, filan ulduz yağış yağdırmışdır bizə və yaxud da filan ulduza görə bizə yağış yağdı. فَذَلِكَ كَافِرٌ بِمُؤْمِنٌ بِالْكَوْكَبِ Onda o mənə küfr edən, ulduza iman gətirəndir. Peyğəmbər s.ə.v. mənə namaz qıldırır Hudeybiyyə deyilən yerdə. Hudeybiyyə də məlum yerdir. Məkkəyə yaxındır. Bir hissəsi haram bölgəsindən düşür, digər hissəsi isə düşmür. Və Peyğəmbər s.ə.v-də ümrə etmək üçün gələndə Hudeybiyyədə gəldiyənin hansı məşhur Hudeybiyyə sülhü, o da hicrətin 6-cı ilində olmuşdur. Hansı ki, müşriklər qarşısını alırlar, qoymurlar. Və yağışdan sonra burada gəlir ki, alə itri səməyin, səmanın ardınca, səma sözü ümumiyyətlə yağışa da səma deyilir ərəb dilində. Və burada da qəsd yağışdır. Gecə yağan yağışdan sonra. Və burada deyir ki, yəni mənə iman gətirən, ulduza inkar edən oldu. Yəni, əgər yağışı Allaha nisbət edirsə, deməli, Allaha iman gətirəndir. Ulduzu inkar edir. Yox, əgər yağışı ulduza nisbət edirsə, onda Allaha küfür etmişdir, ulduza iman gətirmişdir. Və burada müəyyən şərhlər verir alimlər. Burada kəvkəb deyəndə ulduzdur. Və o vaxtı onlar yağışı ulduza nisbət edirlər. Və deyirlər ki, filan ulduz düşdüsə əgər, yağış yağacaq. Filan ulduz doğdusa, yağış gəlir. Yəni, vaxta nisbət eləmirlər. Demirdilər ki, misal üçün, filan fəsildə filan ulduzlar olur, filan fəsildə. Və həmən vaxtı da yağış yağar. Bunda bir problem yoxdur. Amma ulduzun özünə nisbət eləyəndə ki, filan ulduz çıxanda, filan ulduz doğanda yağış yağacaq, yağış yağır, bu qadağandır. Və İbn-i Seymin Rəhmə buyurur ki, yağışı ulduza nisbət eləmək üç qisimdir. Birinci, nisbət-ü icad. İcad nisbəti. İcad eləyən yağışı ulduzdur.
Bu da böyük şirkdir. İkinci səbəb nisbəti. Hansı ki filan olduğu səbəbdir. Bu da kiçik şirkdir. Və üçüncüsü vaxta görə. Bu da icazəlidir. Yəni ki, yağış yağdı filan ulduz doğduğu vaxt. Sadəcə vaxtına görə deyir. Və ona görə alimlər deyirlər ki, haramdır demək ki, filan ulduz səbəbi ilə yağış yağdı. Filan ulduzun səbəbi ilə. Lakin filan ulduz çıxan vaxtı yağış yağır demək icazəlidir. Və sonra İbn Abbasdan hədis rəvayət edir və buyurur ki, qala ba'duhum laqad sadaqa nau kada və kada fa anzal Allah al-ayat. Yəni bu Vaqiya surəsinin ayələri İbn Abbas deyir ki, bəziləri demişlər ki, filan ulduz doğru oldu. Filan ulduz doğru oldu ki, filan ulduza görə yağış yağdı və Allah da bu ayələri nazil etdi. Fələ uqsimu bimə vaqi'in nucum. And içirəm ulduzların yerlərinə. Və burada bu ayənin fələ uqsimu lə ərəbdə nə idi? İnkar ləhsi. İnkar ləhsi. Lə uqsimu ayrıca söz belədirsən lə uqsimu nə idi? And içmirəm. Və burada Allah da deyir fələ uqsimu bimə vaqi'in nucum. Ama tərcümədə deyir ki, and olsun ulduzların yerlərinə. Burada lə haqqında alimlər ixtilaf ediblər ki, bu nə ləsidir? Və deyirlər ki, inkar ləsidir və burada düşən fiil var, düşən təqdirdə nəsə bir şey var. Təqdir də odur ki, lə sıhhətə limə təz'umunə min ənnəl Qur'anə kəzibun. Lənin ardınca sanki bir cümlə var. Ki, sizin iddia etdiyiniz şey doğru deyil. Ki, Qur'an yalandır deyə və yaxud da sihirdir və yaxud da şiirdir Qur'an və yaxud da kahinlikdir. Sanki bu cümlə var, o cümlə düşmüşdür. Və sonra and gəlir ki, and olsun ulduzların yerinə. Və daha doğru olan isə, İbn-i Seymin Rahman buyurur ki, daha doğru olan buradaki lə tənbih ləsidir. Diqqəti cəlb etmək. Yəni, diqqət edin, fikir verin, and içirəm ulduzların yerinə. Sanki bu lə, Quranda bir neçə də gəlir. Fələ və rabbikə, lə yu'minunə həttə yuhəkkimukə. Nisə surəsində sənin Rəbbinə and olsun, onlar öz aralarında baş verən ixtilaflarda səni hakim təyin etmədikcə, verdiyin hökmə qarşı qəlblərində sıxıntı duymadan tam şəkildə təslim olmadıqca iman gətirmiş olmazlar. Və burada da lə gəlir, yəni bu lə tənbih diqqət hərfidir. Diqqət, yəni Allah da var sanki burada insanların diqqətini cəlb edir və sonra and içir. Və burada sual gələ bilər ki, nə üçün deyir Allah Taala and içir? Halbuki Allah da sadiqdir. And içməsə belə biz inanırıq. Allah da sadiqdir. Və cavab olaraq deyir ki, yəni fayda odur ki, Ərəb dilində and içməklə hər hansı bir şey gücləndirmək var. Danışıqda and içir. Hətta hamıya aydın olsa da belə and içərək mənanı gücləndirir. Və Quran da açıq-aşkar Ərəb dilində nazil olmuşdur. İkincisi, and içməklə möminin daha da yəqinliyi artır, imanı artır. Və üçüncüsü isə Allah Taala istədiyi şeyə, əzəmətli işlərə and içir ki, Allah Taala'nın kamilliyinə, qüdrətinin kamilliyinə, əzəmətinə, elminə dəlalət edir Allah Taala'nın and içməsi. Dördüncüsü də and içilən şeyin halına sanki Allah Taala nəzər yetirir. Yəni Allahla and içirsə əzəmətli bir şeydir. Beşincisi isə yəni ona diqqət eləmək. And içilən nəyə and içilirsə ona diqqət eləmək, diqqət yetirmək ki bu diqqət eləməyə layiqdir. Və sonra buyurur ki, bu ayələrdə, yəni müəllif mətində bir ayə verib, lakin alimlər fayda olaraq ayələrə davam edirlər ki, Fələ uqsimu bimə vaqiyən nücum. Yəni, qalla. And olsun, and içirəm ulduzların yerinə. Və innəhu ləqasəmun ləv tə'ləmunə azim. Və
Və gər siz bilsəyiniz, bu əzəmətli böyük anddır. İnnehu la Qur'anun kerim. Həqiqətən bu hörmətli Qur'andır. Fi kitabin məknun. Qorunub saxlanılan kitabdadır. La yemessuhu illa mutahharun. Ona yalnız pak olunanlar toxunarlar. Tənzilun min Rabbil alemin. Aləmlərin Rəbbi olan Allah tərəfindən nazil edilmişdir. Və sonra əfə bihədəl hadithi əntum mudhinun. Yəni siz bu sözümü inkar edirsiniz. Və təcəlun rizqəkum ənəkum tükəzzibun. Və siz də Allahın rozisini şükür əvəzi olaraq inkar edirsiniz, təksib edirsiniz. Deməli, Allah Teala deyir ki, bu Qur'an kaş ki bilsəydiniz, bu əzəmətli anddır. Həqiqətən bu Qur'an hörmətli Qur'andır. Qur'an hörmətli Qur'andır. Əl-Qur'an sözü özü məstərdir. Məsələn, qafara nə idi? Qafara, bağışladı. Qufranun, bağışlamaq. Şəkəra, şükranun, şükür etməkdir. Yəni, sanki ismi faildir. İsmi fail kimi gəlsə də, yəni işi edən, ismi fail yəni işi eləyən kimi, amma mənası məf'uldir, yəni üzərində iş gedəndir. Və burada da Qur'an mənası məqru, yəni oxunulan və yaxud da yazılan. Kərimun isə hörmətli, yəni bəxşişi, ətası çox olan. Ətası çox olandır. Çünki Qur'an əhlinə dini və dünyavi xeyirlər verir. Qəlb və bədən xeyirlərini verir. Qur'an kərimdir. Xeyri çoxdur. Və kim Qur'andan yapışarsa, Qur'an silahdır. Lakin Qur'andan söz, əməl və etiqadla yapışmaq lazımdır. Əgər insan istəyirsə, Qur'an onun üçün silah olsun. Çünki Allah da Furqan surəsində buyurur ki, Fələ tutu'il kafirinə, kafirləri itaat etmə. Və cəhidhum bihi cihadən kəbir. Onlarla böyük cihadla, cihad et, yəni Qur'anla. Qur'an silahdır insan üçün, böyük silahdır. Lakin silah olması üçün insanın söz, əməl və etiqadla ondan yapışması lazımdır. Və mütləq insanın etiqadı əməlini təsdiq eləməlidir. Əgər etiqad yaxşı yoxdursa, əməlində görürsən, yaxşı olmur. Necək hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bədəndə bir ət parçası var. Əgər yaxşı olarsa, bütün bədən yaxşı olar. Əgər körlanarsa, bütün bədən körlanar. Bilin ki, o da qəlb deyir. Və başqa ayədə Allah təala Qur'anı məcid kimi vəsf edir. Məcid də əzəmət sifətidir, izzət, güc, qüvvət sifətidir. Yəni, Qur'an hər ikisini cəm etmişdir. Güc, qüvvət, əzəmət və həmçinin xeyri çoxdur Qur'an. Kim Qur'andan yapışarsa ona güc, qüvvət, əzəmət hasil olar və həmçində ona çoxlu xeyirlər hasil olar. Fi kitab məknun qorunmuş kitabdadır. Məknun qorunmuş yəni, burada alimlər ixtilaf ediblər. Ki, bu nə kitabdır? Lakin Levh-ül Məhfuzdur. Hansı ki, Allah Teala orada hər bir şeyi yazmışdır. Və həmçin, ikinci görüşdə İbn-i Qeym deyir ki, onlar səhifələrdir. Mələklərin əlində olan səhifələrdir. Və sonra buyurur ki, ona yalnız pak edilənlər toxunar. Pak, Quranda tərcümədə ama necə gəlir? Pak olanlar toxunar. Amma ərəb dilində burada isə lə yəməsu illə mutahharun, paklandırılanlar, təmizləndirilənlər başqası tərəfindən. Və burada lə yəməsuhu, hu damiri əvəzlikdir, şəxs əvəzlikdir və qayıdır üçün şəxsin təkidi, bəli. Qayıdır yaxın olan, yəni kitaba, qorunmuş kitaba. Çünki ən yaxın olan nədirsə ona qayıdır. Lə yəməsuhu illə mutahharun, ona yalnız pak edilənlər toxunarlar. Və bu da xəbərdir, xəbərdir, qayıdır, Levh-ül Məhfuza. Və bəzilər deyirlər ki,
İnnehu haberun bi'ma'nel nehi. Bu haber de ama qadağan bildirir. Qadağan. Deyirlər Qur'an'a qayıdır. Ki Qur'an'a yalnız pak toxuna bilər. Qur'an'a pak olmayan adam toxuna bilməz. Amma İbn Hüseyin rahmetullah buyurur ki, bu ayə ona dəlil deyildir. Əksinə ayənin zahir odur ki, burada məqsəd levh-ül məhfuzdur. Çünki ən yaxın zikr olunan odur və xəbərdir. Xəbərdir. Mutahharun da, yəni burada mutahharun deyəndə mələklər qəsd olunur. Onlar, o kəslər ki, Allah da onları təmizləmişdir. Onlar da mələklərdir. Nədən təmizləniblər? Günahlardan, çirkin şeylərdən. Necə ki, Allah Təhrim surəsində buyurur ki, لَا يَعْصُونَ اللّٰهَ مَا أَمَرَهُمْ Allahın əmr etdiyi şeyə onlar asi olmazlar. Və Ənbiyə surəsində buyurur ki, يُسَبِّحُونَ اللَّيْلَ وَالنَّهَرَ لَا يَفْتُرُونَ Onlar gecə və gündüz Allah'a zikr edərlər, usanmazlar. Başqa ayda buyurur ki, بَلْ عِبَادٌ مُكْرَمُونَ Onlar hürmətli qullardır. لَا يَسْبِقُونَ بِالْقَوْلِ وَهُمْ بِأَمْرِهِ يَعْمَلُونَ Onlar Allah'ı sözdə qabaqlamazlar, özlərinə əmr edəni yerinə yetirərlər. Və burada mutahhar gəlir, təmizləndirilən. Mutahhir amma nə idi? Özü təmizlənən, özünü təmizləyəndir. Elhamdülillah. Özünü təmizləmək istəyir. Amma burada isə təmizləndirilənlər, yəni mələklərdir. Və həmçin İbn-i Qeym Rəhməllah da deyir ki, burada levh-ül məhfuz yox, mələklərin əlindəki kitablardır. Və həmçin bu aydan fayda çıxarırlar alimlər. Fayda. Çox yaxşı, gözəl faydadır. Hansı ki, hər müsəlmana lazım olan, ehtiyacı olan faydadır. Ki, bu ayda işarə var. Kim qəlbini asiliklərdən, günahlardan təmizləyərsə, o Qur'anı daha yaxşı başa düşər. Və kimin də qəlbi günah və asiliklərlə çirklənərsə, fəhmi daha uzaq olar Qur'andan, başa düşməsi. Çünki mələklərin əlində olan bu səhifələrə yalnız pak olanlar toxunursa, ancaq bu pak edilən mələklər, və həmçinin Qur'anın da mənaları belədir. Qur'anın mənalarına yalnız pak qəlblər toxuna bilir. Yəni, ancaq təmizlənmiş qəlblər başa düşə bilir. Və İbn Teymiyyə rəhməhullah bu ayədən fayda çıxarır. Deyir ki, ənnəl məasiyə səbəbun li'ədəmi fəhmi Qur'an. Günahlar Qur'anı başa düşməmək üçün səbəbdir. Günahlar Qur'anı fəhm eləməməyə, başa düşməməyə, anlamamağa səbəbdir. Yəni, insan Qur'anı anlamırsa, başa düşmürsə, səbəbi günahlardır. Necə ki, Allah da buyurur, Kəllə bəl rana alə qulubihim məkənu yəksibun xeyr. Onların etdiyi günahlar qəlblərini bürümüşdür, qaplamışdır. Və bunlar da kimlərdir? Allah da o dedikləri deyilər ki, İdə tutlə alihi əyətunə qalə əsatilu əvvəliyin. Ona bizim ayələrimiz oxunanda deyir ki, keçmişlərin əfsanələridir. Bunlar Qur'anın mənalarına çata bilmirlər. Qur'anın sirlərinə çata bilmirlər. Çünki günahlar qəlblərini ürüyüb, qaqlayıbdır. Və bəzi elm əhli deyir ki, kim ki fətva istənilir, kimdən ki fətva soruşulur dini məsələdə. Fətvadan əvvəl gərək istiğfarı çoxalsın. İstiğfar eləsin ki, qəlbindəki günahın izini istiğfar silsin. İstiğfar silsin, günahın izini qəlbindəki təmizləsin ki, ona haqq açılsın, haqq bəyan olsun. Haqqı görə bilsin qəlbin. Çünki insanın iki gözü var. Başındakı göz, qəlb gözü. O qəlb gözü də tutulur insanın gözü. Nədən çıxarır bunu? Ki, insan istiğfar eləməlidir, fətva istəyirsə, əgər kimsə. Nisə surəsindən. İnnə ənzənlə iləykəl kitəbül haqq. Həqiqətən, biz sənə kitabı haqla nazil etdik. Litəhkumə beynən nəs mə'rakə Allah. Allah da olan səni göstərdiyi ilə, sənə öyrətdiyi ilə insanlar arasında haqla hökm verəsən deyə. Və lə təkun lil xainin xasimə. Və sən də xainləri müdafiəçi olma.
Sonra ne buyuruyor Allah Teala? Vestağfirullah. Allah'tan istiğfar dile. İnna Allah kana gafur rahim. Gerçekten Allah Teala çok bağışlayan ve çok rahimlidir. Ve sonra gelir ki tenzilü min rabbil alemin, alemlerin Rabbi tarafından nazil edilmiştir. Allah tarafından nazil edilen Kur'an'dır. Tenzil yani münezzel. Tenzil mesterdir ama manası ise nazil edilen. Manası ismi meful, nazil edilmiştir. Alemlerin Rabbi olan Allah tarafından. Ve Allah Teala onu Peygamber sallallahu aleyhi ve sellem'in kalbine nazil etmiştir. لَنَّهُ مَحَلُّ الْوَعْيِ وَالْحِفْسِ بِوَاسَةِ جِبِيرٍ Çünkü kalp başa düşmek, hissetmek yeridir. Cebrail vasıtasıyla nazil etmiştir. Ve sonra ayada buyurur ki yani siz yani bunu inkar mı edesiniz? Yani size yaraşır mı ki onu inkar edesiniz? Ve siz ruziye şükür evazine onu tekzip edersiniz. Yalan sayarsınız. Şükür əvəzliyi yalan sayar. Çünkü eğer nimet varsa Allah da tarafından onun şükrə ihtiyacı var. Şükür de nimetin de şükür qəlbinle iqrar, təsdiq ve dille demek, etiraf etmek ve həmçinin de bədən üzvləriyle Allah'a itaətdə istifadə edemek. Həmçinin o nimeti de Allah'a ibadete, Allah'a itaətdə istifadə etmektir. Ve eğer şükür etsin insan, demek şükür özü de bir nimet olur. Allah Teala tarafından insana verip ki insan şükür edebilir. Ve eğer şükür nimet ise onda yine de o nimete göre şükre ihtiyaç vardır. Böylelikle şükür devam eder. Ya şimdi fəslin adı ne oldu? Ulduzlar. Ulduzlara yağışı nisbət eləmək. Biz dedik ki bu da yani itikad edersen ki yağışı yağdıran ulduzdur, onda büyük şirk olur. İster dua edip istesin veya da itikad edersin. Yok eğer sebep kimi desin ki falan ulduz sebebiyle onda kişilik şirk olur. Yok eğer desin ki falan ulduz vaxtı, falan ulduz çıkan vaxtı olsa bu da icazeli bir şey olur. Ve bu inanda bu fəsillər şeytani əməllər kimi müəllif bunları zikretmişdir. Sonra ise 33 fəsildən sonra gəlir başqa yani insanların əməlləri haqqında sonra fəsillərə başlayır. Allah da bizi eşidib, yaxşısına tabi olanlardan etsin. Allah da bizə haqqı haqq kimi göstərsin, ona tabi olma nəsib etsin. Batili batil kimi göstərsin, onunla uzaq durma nəsib etsin. Və Allah da istəyirəm ki, Allah bizi tövhidi həqiqi şəkildə həyata keçirənlərdən etsin. Subhanaka Allahumma, bismillah, əşhədü ən la ilahə illə əntə.